müasir texnologiya dövrünün tələblərinə uyğun olaraq texnoloji biliklərə yiyələnməyin vacib olduğunu bilirik. Bugün biz də həmin texnoloji bacarıqları uşaqdan böyüyə bir çox insana tədris edən AzeroBot Education-dən danışacağıq. Gəlin burada tədris prosesi ilə daha yaxından tanış olaq. Gördüyünüz bu təlim Neobot moduludur. Robotenka barəsində Kare əmş ön sıralardadır. Və bu da onun öz səs sistemlərində Robotenkanı gənclərə sevdirmək üçün əsas sistemlərindən biridir ki, bu Neobot moduludur. Burada əsasən Neobot modulu dedikdə uşaqların əl bacarıqlarının, məntiq təfəkkürlərinin birgə işləməsi üçündür ki, bunlar hamısı birgə keçir özlərini genişləndirirlər. Və onu da qeyd etmək istəyirəm ki, artıq bir neçə dərslərdən sonra uşaqlar gəlirlər və özlərini bu gün işləf etdirirlər ki, artıq öz xəyal dünyalarından belə müxtəlif gözəl robotlar hazırlaya bilirlər. Hətta bu ara Koreyədə bir festival var idi ki, hansı ki uşaqlar da online olaraq qoşuldular və öz xəyal güzərindən sonra robotlar hazırladılar və onlar da hamısı özlərini yer tutublar ki, aralarında xüsusi mükafatlandırılan gümüş və qızıl medal qazananlar da var. Salam. Salam. Adın nədir? Baba. Baba, nə vaxtdan robot hazırlayırsan? Bir ildir olur. Nə vaxt robot hazırlamaq fikrinə gəldin? Yəni, bunu səndə kim oyatdı bu marağı? Keçən gün mənə atam demişdi ki, belə bir dərslər var, videosunu görsətmişdi. Mən də oradan həvəsə gəldim, istədim, yəni gəlin belə düzəldim. Təxminən indiyə qədər nə qədər robot düzətmişsən? 20-30 olur. Oy, nə gözəl. Bəs ən çox, ən maraqlı hansı robotun olub yadında qalıb? Ən maraqlı elə bu it düzətdiyim robot olub. Bu robot tam olaraq nə işə yarayır, mənə izah eləyə bilərsən? Belə itdir, belə gedir, belə atdan-atdana belə bir şey. İndi bizə göstərə bilərsən, yəni şəkildə necə hərəkət eləyir? Bu qədər? Bəli. Sənə uğurlar arzu edirəm, baba. Arzu edirəm ki, bundan da qəşəng robotlar hazırlayasan. Çox sağ olun. Gördüyünüz kimi bu otağımızda da dron mühəndisliyindən danışılır. Ümumiyyətlə, dron mühəndisliyi nədir? Dronlar necə uçuşa hazırlanır? Gəlin bunu müəllimimizdən öyrənək. Dron mühəndisliyi uşaqların proqramlaşdırma, mexanika, elektronika, aerodinamikadan dərsləri keçirilərək öz dronlarını uçuşa hazır vəziyyətə gətirdiyi bir moduldur və burada uşaqlar ilkin olaraq C++ və Python proqramlaşdırma dillərindən istifadə edib öz uçuş kontrol dövrələrimizi, radioalaqa dövrələrimizi hazırlayıb, yəni bir dronu havaya qaldırmaq üçün nə lazımdırsa həmin hissələri hazırlayıb dronlarımızı havaya qaldırırıq və sadəcə dronu hazırlamaq yox, bu modulda biz uşaqlara dronun pilotajını, yəni dronu necə idarə etmək lazım olduğunu da öyrədirik. Çünki pilotaj bacarığı olmadan uşaqların aylarla hazırladığı dronu bir sənəyə divarı vurub dağıtmağını istəməliyik. AzeroBot Education robototexnika proqramlaşdırma və mühəndislik kursudur. Biz 5 yaşından 19 yaşına qədər uşaqlara robototexnika proqramlaşdırma dərsləri veririk. Neobot barəsində ayrıca danışmaq istəyərdim. Artıq bir ilə yaxındır ki, Neobot dərsləri biz keçirik və 250 şagird qədər bizim şagirdimiz var. Məhz Neobot modulu üzrə. Bu yaxınlarda oktyabr ayında Cənubi Koreyada onlayn olaraq NIAPIA şirkəti turnir keçirdi və bizim şagirdlərimiz də bu turnirə, bu olimpiyadaya qatıldılar. Və çox sevindirici haldır ki, 15 şagirdimiz ikinci yerdə qərarlaşdılar və 2 şagirdimiz excellent priz, ən yaxşı mükafat, yəni birinci qızıl medaldan da yüksək olaraq mükafata nail oldular. May ayında Azərbaycanda keçirilən Texnofestdə kursumuzdan olan komanda ikinci yerə nail olub, qazanıb və sonra Türkiyədə Samsun'a dəvət almışlar və Azərbaycanı orada təmsil etdilər. Həmçinin Robot Challenge, Rumıniyada Buxarest şəhərində keçirilən Robot Challenge-də Mega Sumo kateqoriyasında Azərbaycanlı olaraq və Azərbaycandan gedən komanda olaraq birinci yerə qalib oldular uşaqlar. Dünya Robot Olimpiadasının Azərbaycanda keçirilən yerli turnirində AzeroBot Education yetirmələri senior kateqoriyasında birinci yeri qazandılar və elementary kateqoriyasında birinci və ikinci yerləri qazandılar və bu yaxınlarda Gənclər İdman Nazirliyi təşkilatı ilə Almaniyanın Dortmund şəhərində Azərbaycanı təmsil etdilər və uğurla təmsil etdilər.